Aziz dostlar, hər birinizi xoş gördük növbəti ekonometrikadan olan videomuzda. Bu videomuz nədən ibarətdir? Deməli, consistency, ardıcıllıq və ya tutarlılıq üçün deməli, kifayət şərt. Kifayət şərt nədən ibarətdir? Bu qısa videomuzda bunu izah edəcəyik. Bu dərsə keçməmişdən qabaq, hər birinizi kanalımıza abunə olmağa dəvət edirəm və yeni gələn videoları tez bir zamanda əldə etmək üçün zınqırov düyməsini basın. Kitabımız Introduction to Econometrics, Christopher Daggert'in kitabıdır, 5th edition. Buradan məlumatları əldə edib əlavə olaraq genişləndirə bilərsiniz özünüz üçün. Demək, tutarlılıq üçün və ya consistency, ardıcıllıq üçün, yəni hansı kifayət şərt var? Burada iki kifayət şərt var. Birinci şərt odur ki, qiymətləndirmə nədir? Meyilsiz qiymət var. Həmçində onun sample getdikcə, yəni seçmə artdıqca, çoxaldıqca onun variansı nəyə yaxınlaşır? Sıfıra yaxınlaşır. Variansı sıfıra yaxınlaşır. Əgər biz istəyiriksə, deyək ki, məsələn, ardıcıllığı demonstrə edək, burada daha çox, yəni bunu bu iki şərt vasitəsində etmək olar. Biz bunu göstərə bilərik burada. Deyək ki, məsələn, gəlin mən burada göstərim. Bayaq, keçən dəvəki misalımızda biz necə onu hesablayırdıq? Deyək ki, əgər hər hansı bir bizim paylamamız varsa, deyək ki, məsələn, onu biz müəyyən bir məcmu təsadüfi dəyişənimiz varsa və onun riyazi gözləməsi müəyyən bir ədəddirsə, gəlin, bunu belə daha yaxşı, hər hansı bir ədəddirsə, burada hər hansı bir ədəddirsə, deyək ki, məsələn, mu x, deyək ki, mu 0-dursa, hər hansı bir ədədirsə, biz qiymətləndirmə apararkən bizim birinci qiymətləndirməmiz, yəni əgər bizim sample size 1, 2, 3 bir müəyyən bir say qədərdirsə, biz orada riyazi gözləməni tapırdıqsa, o meyilli qiymət də ola bilər. Buradakı halımızda isə biz asimptotik olaraq meyilsiz qiymətdən söhbət gedir. Əgər biz consistency, yəni tutarlılıq haqqında danışırıqsa, asimptotik olaraq meyilsiz qiyməti deyək ki, məsələn, biz bir sample üçün götürəndə əlbəttə ki, onun variansın paylanması bu formada gedirdi əlbəttə ki, daha az qiymətlərinə, n bərabərdir 1 üçün. Çoxaldıqca, getdikcə bu daha da həmin o deməli, riyazi gözləmə ətrafında paylanırdı. Biraz bunu yaxşı çəkmədim. Riyazi gözləmə ətrafında paylanırdı və daha da bu yuxarıya doğru nə olurdu istiqamətlənirdi. Həmçində riyazi gözləmə ətrafında paylanması daha da sıxlaşırdı. Biz sample size-ı çoxaldıqca. Vizual olaraq burada göründüyü kimi, deməli biz bizim seçmə sayını çoxaltdıqca, seçmə müşahidə sayını çoxaltdıqca getdikcə bizim qiymətləndirmədə biz əlbəttə qiymətləndirməni məcmu təsadüfi dəyişənin riyazi gözləməsinin 100-ə bərabər olmasını və onun standart kənarlaşmasının isə 50-ə bərabər olduğunu götürmüşüksə və getdikcə bu nəyə doğru yaxınlaşır? Getdikcə azalır. Yəni standart kənarlaşma getdikcə azalır. Çoxaltdıqca getdikcə azalır. Bunu deməkdir ki, bunun riyazi gözləmə tərəfindən paylaşılması daha da sıxlaşır. Və burada deməli, biz götürdüyümüz qiymətdə, yəni x-in riyazi gözləməsini taparkən bu nəyə bərabər olur? Məcmu təsadüfi dəyişən riyazi gözləməsinə bərabər olur. Həmçinin onun da variansı nəyə bərabər olur? N sayı çoxaldıqca məcmu deməli, variansları tapırıq və onun onların sample sayısına bölürük. İndi düşünək ki, məsələn, hər hansı bir başqa hər hansı bir estimator götürmüşük, bir qiymətlənmə götürmüşük. Bu, yəni bizim qiymətlənmə 2 dənədir əlbəttə ki, buradakı halımızda. Bizdə var burada riyazi gözləmə, həmçinin var standart kənarlaşma. Və biz fikirləşirik ki, bu nədir? Meyilli qiymətdir. Hansı halda meyilli qiymətdir? N-in sonlu sayda qiymətində, yəni 5, 10, 15, 20, 30 sayda qiymətində. Amma getdikcə n-in sayı çoxaldıqca asimptotik olaraq, yəni asimptotik olaraq meyilsiz qiymətə yaxınlaşır. Siz düşünün, burada n, deyək ki, məsələn, 1-dirsə, burada da 1-dirsə, 1 bölünsün, 1 plus 1, 2 eləyir. Əlbəttə ki, burada nədir? Bias qiyməti, yəni meyilli qiymət yaxınlaşır. Amma düşünün, n sonsuzluğa yaxınlaşır. Buradakı n də sonsuzluğa yaxınlaşırsa, ikisinin, yəni bir-birinə, deməli,
nisbəti nə verəcək bizə? 1-ə yaxınlaşacaq, 1 qiyməti verəcək bizə. Və həmçində burada biz P-limiti tapanda, yəni biz riyazi gözləməsini tapanda, zətin riyazi gözləməsi, biz M bölüsün M plus 1, yəni sonsuz sayda qiymətlərlə yəni, sonsuzluğa yaxınlaşan M bizdə, onun riyazi gözləməsi, yəni population-ın riyazi gözləməsinə, məcmu təsirli dəyişənin riyazi gözləməsinə bərabərdir. Həmçinin buradakı halımızda nədir? Deyək ki, məsələn, burada Z-in biz variansını tapırıqsa və o variansdan sonra biz standart kənarlaşma tapacağıqsa, M bölünsün M plus 1 burada mötərizə xaricinə çıxartmışıq kvadratı, bölünsün sample size, deməli X-in variansının onun sayına bölünməsidir. Biz bu formada hesablayırdıq. Burada bir sadə bir qiymətləndirmə aparsaq və hər birini burada deki adi bir əvəzləmə rolunu aparsa gətirib bu halı çıxarır. M bölünsün M plus 1. Əlbəttə ki, M bölünsün M plus 1-də N sonsuzluğa yaxınlaşdıqca bu aşağıdakı ədəd də sonsuzluğa yaxınlaşacaq və deyək ki, sigma kvadratı, yəni x vurulsun, bu sayı olacaq və getdikcə varyans da kiçiləcək və daha çox, yəni daha çox nəyə yaxınlaşacaq? Varyans da gəlib yaxınlaşacaq əsl o ki, məcmu təsadüfi dəyişənin riyazi gözləməsinin ətrafında paylanmaya gətirib yaxınlaşaq. Əgər biz M bölünsün M plus 1 qiyməti götürürüksə burada, yəni hər dəfə 1 artırırıqsa, yəni N sayını daha da çoxaldırıqsa burada. Belə əziz dostlar, bir videonun da sonuna gəldik. Bu videonu izlədiyiniz üçün sizə təşəkkür edirik. Kanalımızda qalın, yeni videolarla sizin qarşınıza çıxacaq. Təşəkkürlər, sağ olun.